Salam, hər vaxtınız xeyir olsun, möhtərəm qonaqlar, əziz tamaşaçılarımız. Ariflər Sultanı Həzrəti Mevlanə deyirdi ki, arzu və həsrət dərdini söyləmək üçün ayrılıqdan parça-parça olmuş bir könül gəzirəm. Bugün həsrət dərdindən, ayrılıqdan paramparça olmuş və qırıq taxtalar üstündə sınıq simlər kimi göynəyən bir könülü, bir ürəyi, bir şairi axtarıb tapdıq. Onun sözünün, özünün, könlünün işığına yığışdıq. Ötən günlərin birində müqəddəs Gəncə torpağında bir möhtəşəm tədbir düzənləndi və biz də o tədbirə dəvətli idik. Gəncə Dövlət Dram Teatrının kollektivi və Kəlbəcər Rayon İcra Hakimiyyətinin birgə fəaliyyəti nəticəsində düzənlənmiş həmin yubiley gecəsinə biz də yollandıq. Və o gecədə, o gündə bir gözəl, ovqatlı gün, ovqatlı anlar yaşadıq. Elə bir gün yaşadıq ki, mən əminəm ki, o günün iştirakçıları həmin günü hələ də unutmayıb, hələ də həmin günün dadı damaqlarındadır. Və biz də bugünkü Xoşovqat proqramında dəyərli tamaşaçılarımızı nəzərə alıb, bax bu gələn hörmətli qonaqlarımızla birlikdə həmin günün, həmin anın bir parçasını, bir anını dəyərli tamaşaçılar sizlərə çatdırmaq istədik. Və beləliklə, işığına, nuruna yığışdığımız və həmin Gəncə şəhərində yubileyinə, yəni qoşa beşinə yığışdığımız şair Məhəbbət Kəlbəcərlini bugün verilişimizə dəvət etdik. Özünün dostları, sənətkar dostları ilə birlikdə elə sıralanma ilə getsək, Aşıq İlqar Əhmədov, Balabanda Ramil Əhlimanoğlu və Üstad Aşığımız Kəlbəcər Aşıqlar Birliyinin bədi rəhbəri Əhliman Allahverdiyev bugün sizlərlə bir ovqat yaşayacaq. Və nəzərinizə də çatdırım ki, kadr arxasında da aşıqlarımız var. Məqam çatdıqca həmin aşıqların ifalarını da sizlərə çatdıracaq və kimlər də onları da sizə təqdim edəcəyim. Hər halda əminəm ki, o günün bir zərrəcə də olsa, bir qətrə də olsa o ovqatını biz bugün Xoş Ovqat proqramının tamaşaçıları ilə də bölüşəcəyik. Hər birinizə deyirik, xoş gəlmişsiniz. Bugün Məhəbbət müəllimin şeirinin, ruhunun, könlünün işığına yığışdıq və o gün Gəncə şəhərində yaşanan o möhtəşəm gecənin bir anını bugün də tamaşaçılarla paylaşaq deyirəm, hər birinizə xoş gəlmişsiniz deyirəm. Çox sağ olun, Çiçək xanım. Necə ovqatla yaşadınız, necə ovqatda köhləndiniz? Bax, bu dəyəmdə o keçirilən yubileydən sonra Məhəbbət müəllim, mən istəyirəm sizdən öncə elə bu gələn dostlarınıza bir ünvanlanaq, Aşıq Əhlimana ünvanlanaq, Aşıq İlqara ünvanlanaq. Aşıq Əhliman kimdir Məhəbbət Kəlbəcərli ki, bax, onu sevdirən, onu dəyərləndirən hansı keyfiyyətləri idi ki, o Gəncə Dövlət Dram Teatrı həm aşağı zalı, həm yuxarı zalı 3 saat yarım ərzində lərzəyə gəldi, doldu və o 3 saat yarım ərzində mən bir nəfərin tərpəndiyini görmədim. Çox sağ olun, Çiçək xanım. Mən tamaşaçılarımızı salamlayıram ilk öncə və
TRT TV kanalının rəhbərliyinə bu başdan öz təşəkkürümüzü bildirir. Eləcə də sizə çox sağ olun deyirik. Sağ olun, təşəkkür. Qoy bizim bu ovqatımız şən olsun, gözəl olsun. Doğrudan da Məhəbbət müəllim elimizin, obamızın gözəl şairlərindən biridir. Yəni, onun çox səbəbləri var. Məhəbbət müəllim gözəl insan, şair olmağı ilə bərabər gözəl insandır, gözəl yoldaşdır, gözəl vətəndaşdır. O, xalqını, elini sevən bir şairdir. Doğrudan da onun bütün şeirlərini izləsək, nəzərdən keçirsək, görərik ki, hamısı vətənlə bağlıdır. Vətən həsrətli şeydir. Bəzən Məhəbbət müəllimi məhəbbət şair adlandırırlar. Amma elə deyil, mən deyirəm ki, vətən həsrətli şeirləri məhəbbət şeirindən çoxdur. Xalqın qəlbində yeri var o kişinin. Elimizin fəxridir. Sizə də öz təşəkkürümü bildirirəm ki, doğrudan da o məclisi siz elə gözəl, elə yüksək səviyyədə apardınız ki, mən deyərdim ki, elə bir tədbir bəlkə də mən görməmişdim. Təşəkkür. Təşəkkürümü bildirirəm başdan sizə. Sağ olun, valla mən özüm də orada o qədər duyğulanmışdım, o qədər bir yüksək zövq aldım, o qədər sevgilərlə o gecədən ayrıldım ki, bəlkə həyatımda elə mənim özümün də ən dəyərli günlərdən biri. Kəlbəcərlər, mən onu deyə bilərəm ki, sizi öz əziz balası kimi, öz qızı kimi, öz anası kimi sevir. Hamısı sizi sevir, qəlbən sevir. Mən də o kəlbəcərlərin onu sevir. Sən bir kəlbəcərlərin bir üzvüsən, kəlbəcər pasportu sadəcəcərlər. Sağ olun, təşəkkür edirik. Kəş elə incə dərəsi də kəlbəcərlər qədər sevəkdir. Sevirlər, çox sağ olsunlar. Və kəlbəcərlərin o sevgisinin müqabilində, bəli, o sevgilər o qədər yüksəkdir ki, mənə qarşı. Mən o sevgiləri timsalında deyim, o sevgilərin fövqünə varıb, bəli, o eşqlə, o zövqlə, o yubleyi ara yərsəyə gətirə bildik. Sizdir, bizdir, hər birimiz. Çox yüksək səviyyədə oldu. Çox sağ olun, təşəkkür edirəm. İlqar buyursun, Aşıq İlqar. Məhəbbət Kəlbəcəri deyəndə, kim, necə bax, təsvirini cızarsınız? Kimdir Məhəbbət Kəlbəcəri sizin üçün? Sabahınız xeyir ilk öncə. Mən də bütün tamaşaçılarımıza sabahınız xeyir olsun deyirəm. Məhəbbət Kəlbəcəri ustadımız Əhriman, Aşıq Əhriman dediyi kimi həm gözəl insan, həm gözəl şair, gözəl vətəndaşdır. Məhəbbət müəllimin şairliyi Məhəbbət müəllim üçün deyil, tək Kəlbəcərlər üçün deyil. Məhəbbət müəllim o qələmi ilə, o şeirləri ilə, o poeziyası ilə Azərbaycanımızın türk dünyasının sərvətidir. Mən Məhəbbət müəllimə uzun ömür, can sağlığı arz edirəm. Onu heç vaxtı, məsələn, o gözəlliyindən, o insanpərvərliyindən, o dostluğundan, o şairliyindən geri qalmasın. Çox sağ olun. Amin, amin. Bəlkə də elə siz dediyiniz ki, Məhəbbət müəllimi sevdirəm, bax, o keyfiyyətlər idi ki, tamaşaçılara o zal heç biri tərpənmədən 3 saatı, 4 saatı eləcə o gecəni zövqlə, şövqlə izlədilər. Həm Məhəbbət müəllim, özünüz hansı hissləri keçirdiniz o gecədə? Çox sağ olun, Çiçək xanım. Mən də öz növbəmdə tamaşaçıları salamlayıram. Və sizin bu televiziyanın rəhbərliyinə və bütün əməkdaşlarına bir daha minnətdarlığımı bildirirəm ki, yaşımın bu kövrək çağında, qəlbimin bu kövrək çağında, ömrümün bu payız çağında, bəli, ömrümün bu payız çağında məni bir daha bu yubileylə əlaqəli bura çağırmışsınız. Mən bir daha sizlərin təşəkkürümü bildirirəm. Mən o gecə çox qarmaqarışıq hisslər keçirirdim. Yarı sevinç, yarı kədər, nə bilim, bunu mən bu haqda danışa bilməyəcəm. Ancaq mənə elə gəlirdi ki, mənim üçün böyük qiymət verilmişdi orada. Mənim poeziyama, mənim şeiriyyatıma böyük qiymət verildiyinə görə mən fürsətdən istifadə edib Kəlbəcər rayon icra hakimiyyətinin başçısı Vidadi Məhərrəmova, təşkilat komitəsinin katibi Novru Çıravova, sonra Cəfər Cabbarlı adına Gəncə Dövlət Dram Teatrının rəhbərliyinə və işçi qrupuna, o cümlədən də əlal xüsusi sizə özlərin minnətdarlığımı bildirirəm ki, o gecə elə bir gecə keçirildi ki, mənim üçün bəlkə də olduğumdan da yüksək bir səviyyədə orada
bir veriliş keçdi və bir daha mən o xalqa, o cəmat uyubləyə gələnlərə və gəlməyənlərə özləri minnətdarlığımı bildirirəm ki, siz dediyiniz kimi, mən oradan o 3 saat yarımın ərzində bir nəfərin çıxıb getdiyini mən görə bilmədim. Mən bir daha o xalqın qarşısında mən baş əyirəm və dərin minnətdarlığımı bildirirəm. Mən bilmədim o gecə o cəmatı ora bağlayan şeir idi, saz idi, söz idi, məhəbbət kəlbəcərli olan sevgi idi. Bir qeyri-adi bir möcüzə ki, anlar yaşadım mən o anda ki, tamaşaçıları o dərəcədə sevgili və saza tam arzı deyim, şeirə tam arzı deyim, o səviyyədə gördüm, eşq olsun və bu da elə məqamıdır ki, mən elə kəlbəcərlərə bir salam göndərim və təşəkkürümü bildirim. Bax, bu sevgilərə görə çox yerdə, çox eldə, obada tədbirlərdə oluruq, məmləkətimizin paytaxtında da oluram, bölgələrdə da oluram. Sazı, sözü dəyərləndirən ruhu, duyğusal adamlar, ruhu olan adamlar məclisdə axıra qədər qulaq asırlar, mən özüm də həmişə onun tərəfindəyəm və heç xoşum gəlmir ki, məclisi yarımçıq tərk edib çıxıb getsinlər. Hörmətsizlik sayıram onu. Və o duyğusal adamlar otururlar. Ancaq bir qisim kimsə məcburi şəkildə gəlir və onlar tədbirin ortasında, gecənin ortasında baxırsınız ki, zalı tərk elədilər. Mən onu da elə bilirəm ki, onda nəsə, özümə onu pis qəbul edirəm ki, bax, bunlar niyə gəlirdilər ki, bax, bu gecənin bu məqamında tərk eləyib getdilər. Ancaq kəlbəcərlər. Şeyh hanım, siz olan yerdə eşi məclisi tərk eləməzdir. Bilmirəm mənə görə. And olsun Allah'a, eşikdə də asfaltın üstü cəmatla doludur. Yer yoxdur zalda. Siz elə gözəl aparırdınız ki. Bəli, mən elə gəl ki, o mən elə yolda dedim ki, Məhəbbət müəllim, vallahi mən bütün enerjim deyim, bütün istəyim, ovqatım, hamısı o yubileydə getdi deyən, verilişə sırf silinmiş ağvarək kimi gəlmişəm və bugün veriliş necə alınacaq, yəqin ki, gözəl alınacaq və bir ovqata. Deyirəm Aşıq Əhliman, bir hava ilə başlayaq, mən saz çalınmasa, nəsə bir ifanı eşitməsəm, ovqata köhlənə bilmirəm. Bir havamız gəlsin və mən verilişimizi axarına salım. Bir daha sabahınız xeyir olsun. Bütün xalqımızı salamlayıram efir vasitəsilə. Gəncəbasar ta Qazaxa qədər şairlər yurdu olub. Aşıqlar yurdu olub. Ustadlar yaşayıb bu torpaqda. Hal-hazırda da yaşayır. Dünyasını dəyişən ustadlarımıza rəhmət olsun. Qalanlarına can sağlığı. Azaflı Mikaili rəhmətli yazır ki, Abey Bafa, qocalmadın, girdin donundan dona dünya. Min əsirlər, qərinələr, illər keçdi sana dünya. Əcəl başdan yaranandan uydun şöhrət şana dünya. Qoynunda şeytan yatır hər bəşərə ana dünya. Nə bir şaha baş əyirsən, nə soltana xana dünya. Çox Süleyman, çox İskəndər, taxtdan salıb şil eylədin. Sasanlara, səfirlərə, qacarlara əl eylədin. Abbasiləri, Teymur ləhlər taxtdan salıb şil eylədin. 124 min nəvi getdi yana yana dünya. 12 imama dost edin, zərb ilə boyadın qana. Koroğluza alır üstəmlən, heç qalmadı bir nişana. Babək Fəxrəddin Ələddin məzar qazdı Ərsalana. Ata oğul Malikəcdər qılış vurdu qəhrəmana. Neçə-neçə cavanları, axır getdin cana dünya. Leyli Məzun, Şirin Fərhad, əsli kərəmi yandırdın. Vərqə Gülşə Ələddini Şama Pərvana yandırdın. Bülbül gülün çox aşığı, ərşə ənanı yandırdın. Fələhlərlə qardaş olub, neçə aləmi yandırdın. Çox ağladı, vaz güldürdün, özün qana qana dünya. Cah yandırıb, cah qandırıb, cah eləyib, yox öldürür. Mərdin amərdə döydürür, sinəsində ox öldürür. Kiminə ləl qızıl verir, kiminə aş tox öldürür. Xəssə var, devlət verir, ona yoxsula bir dana dünya. Ona da qotur düşür, ya da çöldə qalır, canavar yeyir. Gəl azaflı mikalindən bir ədalət söz danışaq. İnciyib xatirinə dəyməsin, əyri otur, düz danışaq. Keçdi zaman, keçdi devran, istər 90-100 danışaq. Ürək yaran, kəllə cıran, töhtün neçə göz danışaq. Sirrindən baş açan yoxdur, istər məni qına dünya. Xoşbaxt olun. Thank you.
belə nəsrət adlı bir gecədə Həsrət adlı bir gecədə Gördüm yerimi kəndə düşüb Gördüm yerimi kəndə düşüb Kəndə düşüb, kəndə düşüb Baxdım dağlar çiçəkləyir Baxdım dağlar çiçəkləyir Sinə-sinə gündə düşüb Sarı telli bilim əlli İncə belli leyli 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 Bəli, şair məhəbbət yazır ki, həsrət adlı bir gecədə gördüm yönüm kəndə düşüb. Baxdım dağlar çiçəkləyib, sinə-sinə gündə düşüb. Aha nə olub? Belə zirvəyə aman görüm düşəm Zirvəyə aman ay görüm düşəm Qayalara sarıldı çəli Qayalara ney sarıldı çəli Ay sarıldı çəli Ay sarıldı çəli Elə saçlarıma qaymışam bu dəl Saçlarıma qaymışam bu dəl O dağlardan gəldə düşüb O dağlardan gəldə düşüb Ay gəldə düşüb Ay gəldə düşüb Ey vatan ey yar yavaş gel Sözüm sana ne var yavaş gel Sözüm sana ne var yavaş Var yavaş Var yavaş Var yavaş gel Var yavaş gel Zirve Yaman göründü şən Qayalara sarıldı çən Saçlarıma düşən bu dən O dağlarda gendə düşüb Daha nə ol, vay şair, qulaq as Qoy kendi çarınan deyirəm Övşəm sorma dağ ayaman Məhəbbətin bəndə düşəm
Məhəbbətin bəndə düşüb. Çox sağ olun Aşıq, təşəkkür eləyirik. Bu şıxlığınız üçün təşəkkür eləyirik. Bu şıxlığınız üçün təşəkkür eləyirik. Bu işıqlığınız üçün təşəkkür eləyirik. Aşıqlığınız üçün təşəkkür eləyirik. Nə mənada? Doğrudan sizin elə geyimə, keçmə, belə urbatınıza, ləyaqətinize baxanda adamın ürəyi açılır və elə köhlənir belə bu libasa, bu geyimə, bu şıxlığa, bu şıxlığa baxanda. Çox sağ olun. Təşəkkür eləyirik. Elə dolmalıdır. Təşəkkür eləyirik. Ovqat məclisidir. Elə keçməlidir ki, bütün millətimizin ovqatı xoş olsun. İnşallah, inşallah. İnşallah, yaxşı olar. Və elə ona görə dedim ki, ilk sözü sizə verdim ki, orada da elə bir şıxlığı, şıxlığı siz yarada bilmişdiniz. Görək, biz o məqamlardan bəzi anları bu tamaşaçılara çatdıra biləcəyimi. Bəli, sevgili tamaşaçılar, Məhəbbət Kəlbəcərli haqqında onun sənətkar dostları, aşıq dostları azcana məlumat verdilər. Tanıyanlar tanıyır, tanımayanlar üçün nə deyə bilərik? Mən elə bilmirəm ki, Məhəbbət müəllimi kimsə tanımır. Ancaq Məhəbbət müəllimi yəni eldə, obada biraz özündən, bizdən kənarda olan digər sazı sevən, sözü sevən, ruhu gözəl, könlü gözəl tamaşaçılarımız üçün də xatırladaq. Kimdir Məhəbbət Kəlbəcərli? Mənim özüm üçün kimdir Məhəbbət Kəlbəcərli? Bax, bu aşığın ifasından sonra ayaq verim. 5-10 cümlə ilə mən də çatdırım. Ürəyimdə özü boyda sönməz qəmimdir Kəlbəcər. Atam, babam, nənəm, nəvəm deyim kimimdir Kəlbəcər. Puçurladı dərd qoynunda, namərd gəzir mərd qoynunda, fırtınanın sərt qoynunda batan gəmimdir Kəlbəcər. Məhəbbətin dar qəfəsdə, ümid gəzir gələn səsdə, paralanmış taxta üstə, sınıq simimdir Kəlbəcər. Atam, anam, nənəm, babam, görən kimimdir Kəlbəcər? Allah, Allah, kimimdir Kəlbəcər? Kimimdir Kəlbəcər deyən, Kəlbəcər həsrətdir, vətən dərddir, içində, ürəyində hay, həşir qoparan bir dərdin, bir qəmin yolçusu olub və yol gələn dəli dağın, murovun cümlə Kəlbəcərlərin əlində, ovcunda, ürəyində sinəsində ən dəyərli mənəvi dəyəri və canlı Kəlbəcəri olan qartal düşüncəli, şair xəyallı, tərlan yuva salan dağlar oğluyam, anam isti sudu, atam dəli dağ, murov, lilpar, qonur, qoşqar oğluyam deyən dədə şəmşirdən mayalanmış. Gür bulaqlar, nər dağlarda nər gözlər, qaya gördüm qoltuğunda nərgizlər, həsrətini çox çəkmişəm nərgizlər, xumar gözlüm, nə yatmışsan qalx indi. Deyən, şeirimizə nərgiz ovqatı gətirən, Məmməd Aslan şeirindən bir bənövşə ətri alan. Axşam da qəribdir, mən də qəribəm. Nələr ürəyimdən keçdi darıxdım, zalım ayrılığın kamil ofsusu, ox atdı sinəmi deşdi darıxdım deyən, çox da müqəddəs olan Gəncə torpağında Kəlbəcər üçün göyüm göyüm göynüyüb, bir söydün altında min bir budaq olub, söyütləşən bəhmən, seyitləşən bəhmən, dədələşən bəhməndən, bir şeir, bir ruh, bir mənəvi qida alan və o ocağı, o dədəni ziyarətgah bilən. Taleyimiz dərdimizi qudurdub, vətən dərdi sücayəti oturdub, balaları gülə-gülə yatırdıb. Ağlayıram, ağlayıram, yatmıram ki, gecələr deyən şair sücayətin qəm ortağı
dərd ortağı. Yadından o pıçıltılı meşələr, utancaq nərgizlər, tərbən öfşələr, xan çinardan ayrılardıq bir təhər, turaçlar ötəndə ala qaranlıq deyən Əyyub şeirindən bir sevdalı sənəm həsrəti alıb yaşayan, yüzü bir şairi yaratmayıb, biri yüz şairi bada verən o sevdalı gözəllərin həsrətini yaşayan. Bu da yəhərləyib mindiyim bozdaş, kövrəlmə ürəyim, tab gətir, tablaş, ömrümün ləzzəti, ah köhnə damdaş, nə yaxşı görüşdük, nə yaxşı yenə deyən Ənvər Rıza şeirindən bir vətən həsrəti, bir yarpız umac həsrəti götürüb dadan məhəbbət Kəlbəcərli, qayalardan, daşlardan, dağlardan, bax beləcə süzülə-süzülə, durula-durula bugünkü şeirimizə gəldi, ədəbiyyatımıza gəldi, poeziyamıza gəldi. Hansı şeirlərlə gəldi, hansı könüllə, hansı duyğularla gəldi, həmin o şeirlərdən, o könlün sizlərə olan ərmağanlarından yavaş-yavaş sizlərə də hədiyə edək, ərmağan edək. Buyursun məhəbbət Kəlbəcərli. Bax, budur məhəbbət Kəlbəcərli mənim üçün. Çox sağ olun Çiçək xanım. Kəlbəcər adı çəkdiniz. Yenə də mənim yaralı yerimə toxundunuz. Mən arzulayardım ki, heç olmasa ömrümün axır çağında mən Kəlbəcərə yön tutum, Kəlbəcərə qayıdım və oradan Yanardağdan od aparım Xankəndə. Gəlin Xocalıda söndürün məni. Şuşada at üstü ayaq saxlayım. Musiqi dililə dindirin məni. Qoyunum, durulanım xaçında. Əl gəzdirim şıxlının saçında. Bəlkə somurada çatdım laçında. Bir dəli köhlənəm indirin məni. Deməli, Kəlbəcər bizim bir daha yaralı yerimizdə Çiçək xanım. Arzulayardım ki, qoy o dağlar, o dərələr Allahımızın rəğbəti nəticəsində qoy qaytarılsın. Ordumuz o dağları bizə qaytarsın. Və hamımız bir müsəlləh bir əsgər kimi o torpaq uğrunda mübarizəyə qalxaq. Biz öz Kəlbəcərimizi qaytaraq. İnşallah. Mən arzulayardım ki, siz də bax gəlib bu gözəl verişlərinizi heç olmasa orada bir bulaq başında. Məhəbbət Kəlbəcərlinin bir orada qaya kölgəsində 60 illiyini keçirək. İnşallah. İnşallah. Bax, bu günlər yaxın, yaxın məqamda olsun. Allah bizə qismət eləsin. Və mən bilmədim hansı şeirlə siz bu səhərimizi açmaq istəyirdiniz. Əgər köhlənmisinizsə şeirə, şeiriniz gəlsin, ya İlqardan bir hava gəlsin, sonra sizin şeirlərinizi alaq sizdən. Yadudağa, qadan quş, amay qadan quş.
yaşamay konan Bu yaxın günlərdə Məhbət müəllimin 55 illiyini, yubileyini keçirdi. Allah elə eləsin ki, Allah o qədər gözəl imkan versin ki, 60 illiyini Kəlbəcərdə sizinlə bərabər gəlir. Amin, inşallah. Perih düşüb yuvasından, yad budağa qonan quşam, öz əlimdən güllə dəyib, qanadımdan qusulmuşam. Çöker gözden kan zirveler, orada yerim han zirveler, burada künce kısılmışam. Cuman məni, məhəbbət yox uman məni, dara çəkir zaman məni, ayağımdan asılmışam. Çox sağ olun.
Çox sağ olun Aşıq İlqar. Təşəkkür edirik. Və orada siz həmin tədbirdə bir gözəl yurt yeri oxudunuz. Məqam düşəndə mən sizdən xahiş edəcəm yurt yerini də bizim tamaşaçılara çatdıraq. Bəli, zaman məhəbbət Kəlbəcərini bəlkə zaman-zaman sıxdığından belə ya dərd qəm sıxdığından deyir ki, zaman məni dara çəkib ayağımdan asılmışam. Başqa bir şeirindəsə deyir könül ehtiyatla gözlə yolları. Payız əllərinə daş yığıb gəlir. Bir ehtiyat görmüsənmi özünə? Budur kör kötünü qış yığıb gəlir. Məhəbbət Kəlbəcəri bu başının üstünü almış bu söz alan payızda kör kötünü yığıb gələn qışa nə hazırlığı görüb görəsən? Mənə elə gəlir ki, artıq ömrün o gənclik illəri arxada qalıb. Bu gələn günlər, bəli, ömrün baharını da yola salmışıq, yayını da yola salmışıq. Artıq payızda qutarmaq üzrədir. Mənə elə gəlir ki, kör kötünü qış yığıb gəlir. Biz qışla qarşılaşmadayıq. Hansı ehtiyatı, hansı tədarükü görübdü Məhəbbət Kəlbəcəri? Əzizlərim, mən dünyadan köçəndə qoyun son kitabım baş daşım olsun. Nə vaxt olub, nə vaxt ölüb yazmayın, ilk və son misramda yaş daşım olsun. Çox da tələsməyin yumağa məni, dolxan şeirlər yuyacaq məni. Kəfən nəyə gərək bükməyin ağa, bükün misralara sızanacaq məni. Allah bağışlasın, adi bir şeir oxunsun üstümdə Quran yerinə. Ola bilməsəm də bir böyük şair ömrümü bağladım sözün sehrinə. Lalədən yazılmış kiçik bir bəndi, qoyun son gecəmin çırağı olsun. Deməsinlər daha ömrü tükəndi, mənsiz günlərimin sorağı olsun. Vətən torpağının həsrəti qalsın, vətən şeirləri tökün qəbrimə. Bütüv göyərməyə cümanım olsun, sevgi şeirləri əkin qəbrimə. Haray salıb şeirimdəki çaysa da, göylərə uzalan məlalım olsun. Sonuncu nidanı çinar qoysa da, bənövşə dünyaya sualım olsun. Siz son kitabımı baş daşı qoyun, yazın üzərinə, ay səni dünya. Silə bilməyəcək tutsa da toyun, qəlblərdə sevilib sevəni dünya. Bu sizin, sizi sevənlərə ismarcınız idi, eləmi? Yəni, bu sizin ömrün payızına və qışına tədarükünüz idi, bir könlün tədarükü idi. O, sizi sehrə salan bu sözün ofsunundan çıxa bildinizmi? Yoxsa hələ sehirlənib qalmışsınız? Yox, hələ də o sehir içində, Şeyh xanım. O sehir sizə nələri yaratdıra bildi? Nələri yaşatdı? Hansı şeirləri yaratdı? Gözüm bir gözəlin ağzında qalıb. Yalvarın, qoymayın, sözüm kəsilsin. Dərdimi deməyə əl üzülməmiş, üzüm ki tutmadı, üzüm kəsilsin. Həsrətin daradı telimi mənim. Yansam özün topla külümü mənim. Kəsmə təyinlən əlimi mənim, qoyma bu günümdə dizim kəsilsin. Durub məhəbbət tək, qul gözləyirəm, sağa boylanıram, sol gözləyirəm. Düz bir ömürdü ki, yol gözləyirəm, töşüm gözlərimi, gözüm kəsilsin. Niyə xəyalımdan çıxıb getmirsən? Niyə xəyalımdan çıxıb getmirsən? Sənə qovuşmağa yolum ki, yoxdur. Oyatsan dərdimi oyadaram mən, səni oyatmağa halım ki, yoxdur. Eşqimin sellərdən sorağı gəlir,
Ayrılığın kimi bir yağı gəlir, üzümə baxanın yazığı gəlir, üzümə baxanın yazığı gəlir, möhnətindən ağır zülüm ki yoxdur. Gözdən qoymur gözümdəki yaş məni, üzdü visalın tək birə əfsus məni, asırsansa öz zülfündən as məni, onsuz da sənin tək zalım ki yoxdur. Məhəbbət gün deyil, san gəzdirirsən, eşqin tək beynində qan gəzdirirsən, yaşamaq deyil ki, can gəzdirirsən. Əlindən bir yolluq, ölüm ki yoxdur. Niyə xəyalımdan çıxıb getmirsən? Sənə qovuşmağa yolum ha yoxdur. Yolum ha yoxdur. Qəlbindəki bu mətləbi ayzalım. Qəlbindəki bu mətləbi ayzalım. Qəlbim sınıf ovulmamış deyəydin. Bir ömürlük dustaq qalan diləyim gözlərimdə qovrulmamış deyəydin. Pıçıldayıb xatirələr dinməmiş, İnad eşqim inadından dönməmiş, Göy üzündə bəxt ulduzum sönməmiş, Külüm göyə sovrulmamış deyəydin. Gəzdirir bir quru ad məhəbbətin, Təpədən dırnağa od məhəbbətin, Yada döndərdiyin yad məhəbbətin Gözlərindən qovulmamış deyəydin. Can nə qədər möhkəm olar, Can nə qədər möhkəm olar, Bir yanmış dili gəzdirir, Arzumu dəfn eyləmişəm, Ürəyim ölü gəzdirir. Öl əzimir közünmə bax, Saraltmışam üzümə bax, Köksümdəki dözümə bax, Dərd adlı fili gəzdirir. Kipriyin xəncər tiyəsi, Demədim qəlbə dəyəsi, Duysaydın xəstə yiyəsi, Çəməni çölü gəzdirir. Sevdamızın nərdi çətin, Kim görmədi gördü çətin, Gözlərimin dərdi çətin, Nə boyda göl gəzdirir. Məhəbbətəm dağla məni, Öləndəsə ağla məni, zülflərinə bağla məni, zülflərinə bağla məni, desinlər dəli gəzdirir, desinlər dəli gəzdirir. Aşqlarımızdan bir hava gəlsin və bilirəm, köhlənmişdiniz şeyə davam eləyərik. Mən gənc aşqlarımızı dəvət etmək istəyirəm, Aşıq Əhliman. Ötən gün... Bildiyimiz kimi gənclər günü idi və biz də bu gənclər gününü nəzərə alıb elə öz istedadlı gənclərimizi bu verilişə dəvət etdik ki, onlar da tamaşaçılarla bahəm bir ovqatı, Məhəbbət Kəlbəcərlinin şeirinin ovqatını, şeirinin ətrini bizlə bərabər yaşasınlar. Buyursun, aşqlarımızdan hansı istəyir? Biri gəlin, buyurun ifanızla. Xoş gəliblər. Gənclər bizim gələcəyimizdir. Bəli. Davamçılarımızdır, bəli. Onları biz yaşatmalıyıq. Bu Əlidir. Əli Pənahoğlu. Sensiz misralarım düzümün ayağı düşüm ala göz düzümün ayağı düşüm
la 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 la. O da can yermez. Benim sen har ayrıldın sözümün ayağı düşüp ala göz sözümün ayağı düşer ötem yaptan ceyhan atma düreğimi ne dağına deren ala göz ne dağına sen göre sensiz bu dünyada gözümün ayağı düşüp ala göz gözümün ayağı adlı zirveye çıkabilmirem boylandığım semte bakabilmirem ala göz sana bülbül az habibim yoksa mehabbetim gözümün ayın düşüp ala gözümün ayın düşüm ay zalim gözümün ayağın düşüm. Çok sağ olun. Çok sağ ol Əli bala, sağ olun. Uğurlar arzuluyoruz size, teşekkür ederiz. Orada da en güzel şirin okuyanlar, xeyli gençlerimiz vardı. Biri de Əli Pənah oğluydu. Ve ben orada kəlbəcərlərə elə müraciət elədim ki, göz koyuram burada kimler yaxşı olsa, verilişe onları dəvət eləyəcəm. Ve maraqlıdır Əliman müəllim. Kəlbəcərlər şairlə aşıqdan başqa heç nə istehsal eləmir görəsən. Elə ancaq şairlə doğrudan da heyləri, Çay xanım. Onun da səbəbləri var. Göz açıb kəlbəcərlər Dədə Şəmşiri görüb. Böyük ustadlar görüb, yerindən qalxan aşıq sənətinə sazı o cümlədən bəli, sazı görüb, şair görüb, şeir görüb, dinləyib. Hamısı elə körpəlikdən bu saza, şeirə vurğundur. Belə də davam eləyir, eləyəcək də inşallah. Kəlbəcərdə çoxdur şairlərimiz, aşıqlarımız, gənc aşıqlarımız, ustad aşıqlarımız çox olub, yenə də yaşayırlar. Mən o ustadlardan biri qardaşım Mehdiyev, sonra Xalıqverdi,
Həmidoğlu hal-hazırda Naftalanda yaşayır. Yəni böyük ustadlarımız yəni, var. Yəni rəhmətə gedib bu dünyada olmayanlar da demirik. Da bəli, bəli, bəli. Çoxdur. Ona görə də bu, bilirsən, o dağların o təmiz havasından, o suyundan, o təbiətdən gəlir hər şey. Mən belə başa düşürəm. Ya, o dağlardan ayrıldıq, o təmiz havadan da biraz önə uzaqlaşdıq. Ancaq bu gələn gənclik, yəni bu saza maraq, bu sözə maraq ölmədi ki, ölmədi, hələ də var, əksinə var olsun. Daha o da artırdı. Yəni vətən həsrəti, ondan sonra yurt yuva həsrəti daha da hər birimizi həvəsə gətirdi ki, o vətənə bağlılıq, şairlərin yazdıqları o vətən haqqındakı şeirlər, deyərəm ki, 50%-i də elə bu hadisələrlə əlaqəli oldu. Bəlkə də belə deyərdik ki, Kəlbəcərlər özünə elə gəldi, sazda tapdı. Yəni, özlərini ovutmaq üçün. Bəli, bir təsəlli kimi. Təsəlli üçün bəli. Sazda tapdı, şehirdə tapdılar bəlkə də. Hər bir işinə məşğul oldu, biz də ancaq... Şair, nə fikirləşirsiniz? Nəsə... Sazla, sözlə dərdimizi dəyəbiliriz. Çox dağılğındı Məhəbbət müəllim. Bəlkə də qani eləyən cavablar demir ya. Yoxsa fikirinizi... Mənə elə gəlir ki, Çay xanım, açıq mən Kəlbəcərdə yazdıqlarımla razılaşmıram. İndi elə yaza bilmisiniz? Yox. Orada şeylər zəif yazırdım mən. O təbii ki, o yaş baxımından yaş da bir baxımından insan kamilləşdikcə. Bu vətən həsrəti artıq baqa elə gəldi ki, bu həsrəti dərinləşdirdi. O sevgi həsrətini də bəlkə də vətən həsrəti dərinləşdirdi. Ondan sonra mən demək olar ki, yanğılı yazmağa başladım. Mən elə gəlir ki, bu vətən həsrəti ilə, yurt yuva həsrəti ilə bağlılığıdır, bu həsrət, bu göynəmə idi ki, bax, bu bizim poeziyamıza köçdü, bizim sazımıza, sözümüzə köçdü. Maşallah, gənclərinizdə də o qəm həsrəti bir kənara qoyuq, bir eşq var, bir həvəs var, bir maraq var saza. Və mən orada gördüm ki, bəlkə də elə o salonda oturanların hamısı, deyərdim, saz çala bilirdi. Bəli, oğlum da. Mən deyərdim ki, onun 90%-i satışalıb oxuyurdu. Əgər hamısına söz versəydi, 3-4 gün bu davam eləyərdi. Bəli, bəli, şan da olsun Allah. Yığıb yaşıra bilməzdi. Ya. O məclisin ağzını bir təhər gücünə yığdı və nə qədər də inciyənlər oldu. Özüm gördüm. Eşq olsun, var olun valla. Tükənməz bir sərvətdir sizin bu milli sənətimiz, milli dəyərlərimiz. Kəlbəcərin özü də elə bir tükənməz sərvət idi, yatırım idi bizim üçün, Azərbaycanımız üçün. Və bu məqam mən istəyirəm elə növbəti gəncimizi, Firəddini də dəvət eləyək bir kamera önündən azcana. O da gəlib keçsin, o həyəcanı onun da içsin, geçsin və sonra yenə davam eləyərik. Acım san dedim, dilimin şirinin
bacım sen dedin. Ömürlük başıma tadım sen dedim. Ay ömürlük başıma tadım sen dedim. Bes niye ben derdim. Kulağımı ver sana, kulağımı Fırat'ın teşekkür ediyorum. Senin de bir az cana bu heyecan ve telaşı götürdüğünde rahat orada nöbeti ifalarınıza hazırlaşın. Aşık Elman, yetişir mi böyle gençler çok olar yakın ya. Bir mektep şeklinde meşgul olursunuz mu neyse? Mektep şeklinde düzüşü yoktu Şeyh Hanım. Çünkü rayonumuz... Yani yeriniz yurdunuz buna yerimiz, yurdumuz yoktu. Her bir rayonda, bir kentte meskunlaşıp bu mümkün değil. Ama ne kadar olmasa da yine de cavanlar öğrenir. Bəs bunlar hardan, kimden öğrenir bu dersi, kimden alırlar bunlar? En yakını mesela dağda yaşayanlar, İlgar özü dağda yaşayır, İlgar'ın yanına gelirler. Ne bileyim, belə şənliklərdə, belə bu saatlerde görüb götürürler. İlgar ama dağda hal-hazırda usta da qulluq eləyən ki, doğrudan... Ne kaş olaydı ve usta denenemiz itmeyeydi, o usta denenelerimiz de bu gençlerde yaşayardı. İlgar dağda yaşayırsa, İlgar'ın yakin ki dağ yanında İlgar orada da ne korkusu olasıdır. İlgar'ın baba demeli hiçbir korkusu yoktu. ne korkusu, ne çetinliği olasıdır ki İlgar'ın. Ona göre de maşallah sessiz avazı yerindedir, yakin İlgar. Sını kabul edilir, el olmalıdır. Hiç olmasa ilgardırsa kalsın o ses. Məhəbbət müəllim, bizim kimi bağır badaş tapılmaz. Həsrətimlə bir köynəkdən keçmişəm. Dərdimi ərköyüm böyütmək üçün min arzudan, min diləkdən keçmişəm. Dərd ərköyüm böyüyər mi qardaş? Dərdini ərköyün eləyirsiniz ki? Elə dərdimi ərköyün eləməkdən ötürü o... Sevdamı onun oduna vermişim. Sevmek çetin dertli gülüm. Bu dert senin şelen değil. Ölüp geçsem yüz yıl bile andım eşkim ölen değil. Dedi eşkin çıktı pahır. Gör başıma neler kalkır. Canımdan da keçdim axır, vallah qədir bilən deyil. Dərə yarıb dağ sökərəm, can qoyaram, qan tökərəm. Göndər özüm tək çəkərəm, məhəbbət dərd bölən deyil. Bu qədər hakimlik olmaz əzizim. Sevməyimdən ayrı cinayətim yox. Ölümə gedirəm dərdimlə qoşa, sönsəm də demərəm dəyanətim yox. Köksümdə sən adlı bir ürək yatır, çata bilmədiyim kəm diləh yatır.
Elə sən nişanda bir mələh yatır, qorxma, əmanətə xəyanətim yox. Sinəm dağın çarpazında, çalında, arzum göyərəcək həsrət kolunda. Gəlsələr ver geçsin sənin yolunda, məhəbbətdən artıq əyanətim yox. Şair məhəbbət özünü əyanət elədi, könlünü, ürəyini qurban elədi. Səndən qeyrisi yox deyirsiniz ürəyimdə. O ürəyinizdə o qorudunuz, o sən, səni dəyərləndirə bildi mi? Yoxsa o sənin həsrətidir bu şeirləri yaratdıran? Dəyərləndirməsə də elə biləm dəyərləndirir. Yəni, nə mənada oldu bu? Bu şeirlər... Çox sirər aşmadı, Şəxan bu. Bu şeirlər... Qasanlardır. Yox, bu qədər ki, bu şeirləri yazdırır. Bu qədər bu şeirlər yazdırır. Deməli, bu sənə bir alqış düşür ki, bu şairə bu qədər şeirlər yaradır. Mənə gəl ki, o... Bütün şairlər mənə elə gəl ki, o... Sevdiklərinə minnətdar olmalıdırlar. Ki bu qədər şeirlər yaratdırırlar. Bu qədər şeiri onlara yazdırırlar. Bən niyə deyirsiniz ki, yüzünüz yığılıb bir şair yaratmadınız, biriniz yüz şair bada verirsiniz. Bəs bu gözəllərdən nə istəyirsiniz? Yox, gözəllərə biz, bu bəzən giləylənməyimizə, küsməyimizə baxmayın, Şəxanım. Gözəllərə biz minnətdar olmalıdır şairlər. O gözəl... Nə fikirləşirsiniz bu barədə aşıq əhlimə, nə deyə bilərsiniz? Bu gözəllərlə sizin sevdanız necə yola gedir? Şəx hanım, valla mən nə deyə bilərəm? Mən onu bilirəm ki, gözəlsiz həyat yox. Həyat özü gözəldir. Bəli, gözəllər də həyatdan gözəldir. Həqi mənə də heylədir. Tanrının yaratdığı gözəl varlıqlardan elə biri elə hər bir insanlar özü gözəldir, hər birimiz gözəliyik və yaratdığı bütün varlıqların ən gözəli insandır, şahı insandır təbii ki. Və bunun da şairlərin gözündə, aşıqların gözündə isə gözəllər daha gözəl görünür və ilham fərlərdir. Elə isə bir şeirimiz gəlsin şairimizdən, nə isə nizamlayıb köhlənibdir. Bahar duyğuları adlı şeir deyəcəm Çiçək xanım. Ömrün payızında nə bahardı qoy görək? Oradan payıza gələcəm, bahardan gəlirəm payıza. Gəlin görək, gəlin görək. Mayalanıb təbiətim mehrindən, məhəbbətim cilalandı, yarandı. Duyğularım elə daşdı, selləndi, duymadım ki, bu nə dağdı, arandı. Torpağın bağrını deşəm bənövşə, qarın yaxasını eşəm bənövşə, lalənin eşqinə düşəm bənövşə, nə biləydi hələ qışdı, borandı. Keçirir sevəni iğnədən qızlar, salıb ağızlara çeynədən qızlar, neçə məhəbbəti göynədən qızlar, bulaqlarda güzgüləndi, darandı. Xəyalım ömrüm baharına getdi Çiçək xanım, ancaq mən payızı da yola salmaq üzrəyəm ömrüm payızını. 15 il əvvəl, bundan əvvəl 40 yaşına yazdığım bir şeiri mən bugün burada demək istəyirəm bu kövrə çağlarımda. Salam, 40 yaşım, gəl əyləş görək. Görürəm gözündə yaş gəlmisən sən, ötən günlərimə gecikəm, bahar gələn günlərimə qış gəlmisən sən. 40 igid yığışa çıxara bilməz, 40 arşın quyuya atılan daş. Nə ağ qoş görünür, nə simurq qışı, 40 ildir ki bu zülmətə yoldaşam. 40 göz imarətin önündə durdum, 40 başda əcdaha gördüm, sərxoşdu. 39-una baxmadan keçdim, 40-cı qapını açdım ki, boşdu. Bir nağıl danışdı zaman 40 ilə, oğrandı gəncliyim bilmədim necə.
O kız gelse 40 incebel içinde bir toy vurdurardım 40 gün 40 gece. Çözerdi mi 40 kelmemle bircesi? Sinan oldu mu deyinen oduma? Durdum ki tezeden kalem götürüm 40'ında sazalan düştü yadıma. Belki de göyerdi yazım deyirəm. Her il gözlüyürəm yazın 40'ını. 40 günden 40 güne keçirirəm mən ürəkdə dəfn olan arzum 40'ını. Salama 40 yaşım. Gel eyləş görək. Görürəm gözündə yaş gəlmisən sən. Göylərin 40. qatından düşüb 40'lar məclisimə. Hoş gelmişsin sen. Ben böyle fikirleşirim, deyirəm ki, yaxşı ki o kız gelmeyip ve 40 gün 40 gece toy çaldırmayırsınız. O kız gelseydi, ümumiyyətlə toyunuzun sonu neyle kurtarardı, onu bilmiyorum. Yaxşı ki gelmeyip ve bu həsrətdən bu şeyler yarandı. Aşıq İlqar buyursun öz ifalarından. Yəqin ki, Aşıq İlqar Məhbət müəllimlə gəlir şehir yoxsa, buyurun. Ya bu eserin yükleri gelsin bu ne güzel. Tersi tutup kalemi vay benim oda yazıp karıdan lara katerra Sa yine derdim yarıydı. Ay eller bir naşın atıptı. Korudan yazı yazan tərsə tutub qələmi məni oda yazıb qarı dağlara ovçu atsa yenə dərdim yarı idi bir naşı atıbdı toru dağlara Çöksünlən öl, çöksünlən aralandı bir ürək. Oy dərdərinə yara, vandı bir ürək atarlar. Ben ortada
köçsündən aralandı bir ürək, dərd əlindən yaralandı bir ürək, tən ortadan paralandı bir ürək, yar mənə düşdü, yar dağlara. Telde can gedeyim. Vay dindirmeyem beti yayın. Gedeyim atarlar. Abala gülle deyip koyma bar kan gedeyim. Oy çer desmal eyle sardayım. Bala atarlar, bala bala atarlar. Qürbət eldə can gedə, dindirməyə məhəbbəti yan gedə, güllə dəyib qoyma barı qan gedə, çəni dəsmal eylə, sar dağlara, xoşbaxt olun. Sağ olun, Aşıq İlqar, var olun. Səsin açılan vaxtında, verilişin yenicə elə məqam çatıb belə əhvar-ruhiyyəyə köklənən vaxtında bir də baxırıq ki, verilişin artıq zorunda doğru yaxınlaşırıq. Hərçəndə hələ vaxtımıza var, ancaq İlqarın səsi indin də açıldı deyən ona görə. Bəli, canlı yapa bilirəm, biraz çətin olur. Və ona görə istəyirəm ki... Bilirəm, biraz problem olur və elə o baxımdan ona görə deyirəm ki, yəni verilişimizin sonuna qədər hansı ifaları edəcəksinizsə, yəni məqam çatmış ki, ən gözəl ifaları çatdırasınız. Məhəbbət müəllim, çox duyğulu görünürsünüz və bugün şair Məhəbbət Kəlbəcərli bu zamanın gərdişin axarında bu şairliyi ilə, bax, bu sözü, söhbəti ilə, bu könlü ilə yola gedə bilirmi? Yoxsa, nəsə bir şeirinizi gördüm, mənim şairlərə yazığım gəlir, niyə görəsən? Şeyh xanım, düzdür, belə deyirlər ki, şairlər Allahın istəkli bəndələrdir. Seçilmiş bəndələrdir. Seçilmiş bəndələrdir, ona yaxın bəndələrdəndir. Onu da deyim ki, zamanın dərdini... Dövrün dərdini, vətənin dərdini bəlkə də şairlərdən çox daşıyan insan yoxdur. Amma məndən olsaydı, mən deyərdim ki, şairləri yazıq adlandırardım. Mənə elə gəlir ki, şair insanların ən yazığı elə şairlərdir. Nəyə görə? Dərdi çəkə bildiklərinə görə? Bəli, elə o dərdi hamından çox şairlər çəkdiyinə görə. Mən bir şeir oxuyacağım. Hardasa qaralmış ocaq görəndə Vədədsiz doğranmış budaq görəndə Həsrətdən səyriyən dodaq görəndə Mənim şairlərə yazığım gəlir Gözünə bir saxta pillə dəyəndə Adi bir quşa da güllə dəyəndə, Arxasız kimsiyə şillə dəyəndə mənim şairlərə yazığım gəlir. Qəlbi səksəkədə, qulağı səstə, Əqidəsi sağlam, ürəyi xəstə, Ölüb diriləndə hər misra üstə mənim şairlərə yazığım gəlir. Bir güllə yarası qəlbində bitər, Hansı ölkəyəsə dəyəndə xətər,
Bir yetim görəndə yetimdən betər mənim şairlərə yazığım gəlir. Qarğalar göylərdə qanad açanda, qartallar zirvədən qorxub qaçanda, kasıbın inəyi dağdan uçanda mənim şairlərə yazığım gəlir. Hardasa həqiqət yozulub deyir, harda bir aqil nadana yazılıb deyir, hardasa sərhədlər pozulub deyir, mənim şairlərə yazığım gəlir. Məni xəyallar uzaqlara apardı. Siz mənim şairlərə yazığım gəlir deyir, siz ancaq iki dünya sərvəri Həzrəti Peyğəmbər, Məhəmməd Peyğəmbər elinin, obasının, xalqının sözünü demək üçün bütün o sözü, o səlahiyyəti şairlərə buyurmuşdu və şairlərə yerdə Tanrının yarım peyğəmbərləri, elçiləri demişdi. Təbii ki, haqq qaşıqlarına, haqq şairlərinə belə ünvanlanıb demişdi Peyğəmbərimiz. Ancaq bugün bu xalqın elçiləri olan, xalqın sözünü deyə bilən, yəni bax, bu gözəl şeyləri yarada bilən şairlərə, nə bilim, yazığı gəlinməlidir, Aşıq Əliman, necə bilirsiniz? Bu dərd yükünü çəkdiyindən təbii deyir. Ancaq haradasa fikrinizi siz cəmləyənə qədər bir deyim, Məhəbbət mənim şeiri mənə Hüseyn Arifin bir dağ kəli yaraladım şeirini də yadıma saldı ki, Hüseyn Arif o dağ kəlində nə qədər dərdini çəkmişdi. Buyurun. Mən ona yazıq deməzdim, Şeyx Əlim, şairlərə. Şairlərə mən belə deyərdim ki, şairlər adi insanlardan ona görə fərqlənirlər ki, onlar hər bir şeyi duyurlar. Hər bir insanı, adicə o bitkini də, ağacı da, daşı da, bütün canlıları, cansızları onlar oxuyur, onlar duyur. Mən onlara xoşbaxt deyərəm, yazıq demərəm. Və Tanrının seçilmiş bəndələri olduğunu. Məndən olsaydı, mən də şeir yazardım, öz də həvəsindəyim. Amma deyəl ki, iki qatar yaza bilmirəm. 40 ildir çalışıram, iki qatar düzəldə bilmirəm. Heç ola bilməz ki, Aşıq Əliman şeir yaza bilməyə. Amma, yəni bu şairlər haqq vericisidir, doğrudan da haqq vericisidir. Hər adam şair ola bilməz. Şairlər bizim sevgilimizdir, bizim istəyimizdir, bizim canımız, ciyərimizdir. Bəli, Allah Talanın ən xoşbaxt bəndələridir. Ki, onlar öz ürək sözlərini o misraları ilə, o sözləri ilə xalqa, millətimizə çatdıra bilirlər. Bəs hər saz çalan aşıq olur mu? Yox, hər saz çalana da aşıq demək olmaz. Mikrofonunuz yanınızdadır, buyurun. Hər saz çalana, bəli, aşıq demək olmaz. Şeyx xanım, bilirsən, bizim gözəl ustadlarımız vardı. Allah dünyasını dəyişən ustadlarımıza rəhmət eləsin, gəni-gəni. Qalanlara can sağlığı versin. İndiki vaxt da o həmənki vaxt deyil, onu da deyim. İndiki toylarımız da toylar deyil. Sənətkarı... Sənətkar eləyən elm məclisləridir, şənlikləridir. Amma indiki məclisimizdə o saza, sözə o dərəcədə yer verilmir. O bir musiqilərə, indi, yəni bu da indi zamanın tələbidir, bilmirəm nədirsə. Amma nə qədər olsa da biz sazı unutmamalıyıq. Bu bizim kökümüzdür, damarımızdan axan qanımızdır. İndi sazı çalmağa doğru bir dəbləşmə, hamı saz çalmağa meyllənir və bu dəb halını alıb da bu sazı öyrənmək. Bu, biraz da bu dəbləşmək sazı uzunlaşdırmağa doğru aparmaz ki? Yox, öz qaydasında çalsalar aparmaz. Amma... İş burasıdır, qaydasından çıxırlar. Bəli, qaydasından çıxarandan sonra apararlar. Yəni, onu da xalqımız özləri qiymət verir. Onlar da yəqin ki, bir tərbiyələndirəcəklər ki, elə çalmaq olmaz. Saz sinədə olmalıdır. Saz sinədən başqa heç arada olmamalıdır. Saz başımızın tacıdır. Bəli, onu ayağa yendirmək olmaz, başqa şəkilə salmaq olmaz. Mən belə qəbul eləyirəm. Təşəkkür eləyirik. Aşıq telli sazı sinəsinə bassın, bu məqam bizə hansı hava gəlir, buyursun. Aşıq Əlimandan gəlsin növbəti ifa. Göyçəm ağlında iki sorca kəlim var. Birinin adına aşağı sorca deyirdilər, birinə yuxarı sorca. Yuxarı sorcadan... Uşaqların birinə müəllim sual verir, mən kimi zəif oxuyurmuş. Deyirə bala, bu nədir? Bu A hərfi, bəs bu nədir? B hərfi, C-yə gələndə deyir, müəllim aşağı sorcu hərfidir, bura hərfi deyir. Eşq olsun məclisimizə.
minən vaxtı oyuncaqla kiritdin. Hardan tanıyaydım mən səni dünya? Bilmirəm, bəlkə də inanmazdım. Yaman dilə tutdun, ey məni dünya. Ay səni dünya. Bugündən sabaha yuman vermədin. 5 gün yaşamağa aman vermədin. Əlimi atmağa saman vermədin. Batdı mı ömrünün yelkəni dünya? Ay səni dünya. Bir yangı qəlyanı eşdin üstümə. Əm dərdin həsrətin teşdin üstümə. Hə, mən ki yeməmişdim, düşdün üstümə. Görmədin quyruğu yeyəni dünya? Ay səni dünya. Söylə, bəlkə səni tam ağladıb. Bəlkə ağzımdakı bu tam ağladıb. Ya yoxsa ananı atam ağladıb, çəkdin mi dilindən deyəni dünya? Ay səni dünya, ay səni dünya. Çəkhanım, böyük üstad sənətkarımız Aşıq Alı öz sevgilisini dalıca Türkiyəyə səfər eləyəndə, Türkiyənin o yaylaqları, dağları görəndə vətən yada düşür, el yada düşür. Qaylanqorçuya deyirə qaylanqorçu. Ay, sinəmə bir neçə qatar söz gəlib. Qələmi al götür, mən nə desəm onu yaz. Sənli sümbüllü tərbən övşəli. Yaylaq bizim yaylaqlara bənzərsən. İçən ölməz abı köysər suyundan bulaq bizim bulaqlara bənzərsən. Bu rədifdə bir şeirdi. Bəli, elə oldu ki, bu məlum hadisələrlə əlaqəli Məhəbbət müəllim Aran rayonlarının birində məskunlaşır. Həyat davam eləyir. Yazda, yayda bulaqlar başına, yaylaqlara, dağlara gəzməyə çıxan şair. Nə qədər axtarırsa Kəlbəcərin o buz bulaqlarını, Kəlbəcərin o yaylaqlarını tapa bilmir. Burada ustad yada düşür, götürür görək qaraçı havası üstündə. Ustada nə cavab verir tərəfindən də xoşbaxt olun. Elə bir yer yaylağın en köşmüşəm usudadı. Elə yaylaq bizim en yaylaqlara bənzəmir. Al elə çöl çəməni ey belə seyrə çıxa bilmirəm. Oylaq bizim ey oylaqlara bənzəmir. Ay qadanın elə qoylaq bizim ay elə yoylaqlara bənzəmir. Ay keçdi günləri. Elen aylah bizim ey aylahlara benzemir. Bir yeni yaylağa köşmüşəm ustad. Yaylah bizim yaylahlara benzemir. Çöl çəməni seyrə çıxa bilmirəm. Oylah bizim oylahlara benzemir. Yazda yayda təbiətin o gözəl qoynunda, min cürə laləzər olan qoynuna çıxan şair, o buz bulaqların, şəlaləli çayların həsrəti ilə çağlayan şair, yedəyində o dağlarda, at yedəyində gəzən şair. Görək daha nə deyir?
belə çoxum gedib a dərdin alməy, belə daha azma lələ görünmür. Yayım qışa döldün ey belə yazım görünmür. Ey qara zurnam ey belə telli sazım görünmür. Çağlar bizim ey o çağlara benzem. El çağlar bizim ey babam babam. Aman ay aman ay aman ey. Salam ay aman ay aman ay aman ay aman ay aman. Allah benzer. Çoxum getdi, daha azım görünmür. Yayım qışa döndü, yazım görünmür. Qara zurnam, tel sazım görünmür. Çağlar bizim o çağlara benzemir. Ay şair. Daha var mı kulak as dedi bir Kerem gözellemesi üstünde ay balabancı hüküm olun. Bak bak. Belə burada məhəbbətinə dərdin almay, belə bir həmdəm yox. Nə bir kimsəsi yox, nə həmdəmi yox. Halım yaman, heyl zaman. Qadan mən alım. Bircə boynu bükəy belə bən övşəsi yox tər lambala aleyni. Bircə boynu bükəy bən övşəsi yox. Çaylar bizim o çaylara benzer. Bizim ellim siyah ellim tutu dillim cebellim. Alma gelin heyva gelin. Alma gelin, heyva gelinler gelin. Küsüdür mü sen gel kellim, al gel. Adilim var, kudurum var, yanımda gel. Kellim, kadınlar al. Məhəbbətin şən nəğməsi yox. Nə bir həmdəmi yox, nə kimsəsi yox. Bircə boynu bükük bənövşəsi yox. Dağlar bizim o dağlara bənzəmir. Yaylaq bizim yaylaqlara bənzəmir. Çox sağ olun. Məhəbbət müəllim də sağ olun. Siz sağ olun, aşıq var olun. Və bu cürə şeirləri yazan şairdən, elə bu aşıqlardan da, bu kəlbəcərlərdən də
Xahiş eləyək, rica eləyək. Bu şairdə müğayyət olsunlar. Bu şairdə müğayyət olsunlar, bu şairi gözdən qoymasınlar. Ay, Məhəbbət müəllim. Yerində dedin, Şeyx xanım, çox sağ olun. Yox, elə əllərinin üstündə saxlayırlar mənə. Çox sağ olsunlar, çox razıyam. Elə şeir ağlıma gəlib, onu deyəcəm. Bu sənətkarların yoxdur, Şeyx xanım. Bütün Kəlbəcər xalqının Məhəbbət müəllimə böyük hörməti var. Məhəbbəti var. Bəli, məhəbbəti var. Bir qəmli nəğmə olub, telə axıb gedərəm. Sonuncu yarpaq kimi yelə axıb gedərəm. Dönüb həzim bulağa elə axıb gedərəm. Gözdən qoymayın məni. Qanadımdan qırılıb, biləyimdən sınaram. Qəlbimdə dustaq olan diləyimdən sınaram. Paralanıb tökülər, biləyimdən sınaram. Gözdən qoymayın məni. Qarışıb durnalara köçüb gedə bilərəm. Dərələri sel kimi keçib gedə bilərəm. Eşqimin badəsini içib gedə bilərəm, gözdən qoymayın məni. Gilələnif göl olub gözdə gölə dönərəm. Ağzımdan alov qalxar, yanmış dilə dönərəm. O dalıb düymələrdən birdən külə dönərəm, gözdən qoymayın məni. Gözdən qoymayın. Ona görə aşıqlara tapşırırdım ki, bu şairi gözdən qoymayın. Yəni, o baxımdan gözdən qoymayın. Yəni, bayaq dedi ki, bu mövzudan yayınaq. Yəni, ola bilər ki, yeni bir sənəmə zadı, nəsə şeir zadı yazar. O baxımdan da gözdən qoymayın. Aşıq Əhliman, sizin evinizdə də iki evladınız var. Mən neçə evladınız var? 4 evladım var. Dördü də evlidir, ailəlidir. Maşallah. Nəvələrim də var. Allah sağlar. Amma Allah təala hamıya qismət eləsin. Nəvə çox şirin olur. Mənim arzum budur ki, nəvəsi olmayanlar nəvə görsün. İnşallah, inşallah. Hə, nəyə gətirdim evladınız? Yəni, bax, burada balaman çalır. Bu balamanı... Üçüncü evladımdır, bəli, Ramil. Bu sənətlə məşğuldur. Bundan kiçik də xəyal var, o da müğənni kimi. Fəaliyyət göstərir. Bu balamanı kimdən örgənir? Əmsindən örgənir? Əlbəttə ki, əmsindən örgənməyəndə kimdən örgənəsidir? Əmsi Azərbaycanımızda deyirəm... Sayılan balamansılardan. İki sənətkar var, onun biri ibadət. İbadət Kəlbəcərdir. Yəni, o da göz açıb, sazı, balabanı evimizdə görüb. Biz əmsindən götürüb, bəli. Əmsi, ibadət saz, yaxşı dedi, çala bilmirəm dedi. İbadət qabaqca körpəlikdən yaxşı saz çalırdı. Sonra dedi... Sonra bəli, nəysə oxuma fikri olmadı, keçdi balabana. Ən əvvəli qarmon çalırdı hələ yanımda. Sonra yavaş-yavaş balabanca daldı, öyrəndi. İndi maşallah olsun, böyük sənətkarlardan biridir. Mən demək istəyirdim ki, Ramin evdə atasını aşıq görür, ancaq qonşu da əmsinin balamanına meyil eləyir. Bu nədir? Əmsi mənlə şəxsiyyətlidir, yəqin ona görə meyil eləyir. Valla, mən əmsindən çox sizin sivağınızda daha belə işıqlı, daha nurluq görərdim, ibadəti xətirinə dəyməsin. Yəni ki, görünür, suyu şirindir da əmsinin. O çəkir. Məhəbbət müəllim. Sizin də iki evladınız var, iki oğul evladınız var. Burada bu sazdan, şeirdən hansı nə ilə məşğul olur? Yox, saz çala bilirlər, amma şeir yaza bilmirlər. Heç istəməzdim ki, şeir yazsınlar. Çünki şairlərə yazığınız gəlir, istəməzsiniz təbii ki. Oğullarla da mənim kimi yazıq olsunlar. Yaxşı, heç olmasam da aşıq olaydılar da. Yox, aşıqa da səs gələk olar. Ancaq sazı çala bilirlər. Yox, sazı çalırlar. Özünüz də saz çala bilirsiniz. Çalıram, mən saz çalıram. Mən bilmirəm, xatırlamıram, sizə verişlərdə saz çaldırmışdım. Birində hə, bir dəfə olubdur. Onda sizin ənənəniz, yəni bu sazınızı, sözünüzü davam elətdirəm və bu gənclərinizə söz verək. Fərq etməz bunlar da. Bəli, bunlar da sizin balalarınızdır. Balalarım da bu deyəli bacım oğludur, Firəddin əmin nəvəsidir. Bəli, bunlar da. Gəlsinlər anda növbəti. Gələcəyimizdir, şanımızdır, şöhrətimizdir. Növbəti ifanı elə bax bu.
uşaqlarımızdan ala, çox böyük eşqlə də, həvəslə də sizin yubileyinizdə iştirak elədilər. Əli, çox... Mən heç bilmirdim, mən sadəcə Kəlbəcəri bilirim, sonra gördüm sizin tayfadandılar. Ah, delç
Şöyle elimi toyga yapsın. Sürmesem evlerem sürse. Ölmerem ayla balam ayla ayla balam ayla ayla balam ayla ayla balam. Sürmesem evlerem sürse. Bu da gençler gününə, yəni dünən yola saldığımız gençler gününə gençlerimizden hədiyə olsun elə bizi seyr eləyən gençlerimizə də, nənələrimizə, babalarımıza, nəvələrimizə də. Belə gençler yəqin ki, çoxdur qohumda, əqrabada, nəsildə, Məhəbbət müəllim. Şəh xanım, atalarımızın bir gözəl misalı var, deyir ki, su gələn axdan yəqin ki, bir də gələcək. Yox, zəli bizim kənddə, eləcə də Kəlbəcərdə, bax bu cür gənclərimiz var, belə istedadlarımızı və bir daha sizə minnətdar olaq ki, bax belə gənclərimizi də üzə çıxarırsınız və üzə çıxarmaqdasınız da. Bugün biz onları üzə çıxardırıq, sabah da bu yol, bu iz bunların əlində olacaq, bunlardan sonra gələnlər də onlar bu yolu davam elətdirməyə arzuluyuruq. Məhəbbət müəllim, ağama Sadiqin bir şeiri vardı, deyir, bundan ağrı ucalım yox, dayanmağa macalım yox, 100 dəfə öldüm, dirildim, mən insanam, acalım yox, əl səndən keçim dünya. Bu dünya ilə yolculuğunuz necə oldu? Dünya sizə əydi, siz dünyanı əyə bildiniz. Necə keçdiniz bu dünyanın, bu körpüsünü, ömür adlanan bu qısa körpünü? Sağ olun, Çiçək xanım, qəşəy sual verdiniz. Mənə elə gəlir ki, nə qədər Fatih gəlib dünyaya, dünyanı əyə bilməyib. Biz kimi ki, dünyanı əyək. Dünya bizi əyir, zaman bizi əyir. Mən onu da deyim ki, amma yoldaşlığımız da heç düz tutmuyuz dünyayla, yön getmiyiz. Mən demişəm, qatı qağdı o deyib qaradı. O mövzdə mən bir şey demək istəyirəm. Bir anlığa qulaq ver, dinlə sözümü dünya. Yaxşı gətirdin yerə gətir dizimi dünya. Vurdun yaram düzəlməz. Böldün param düzəlməz. Sənlə aram düzəlməz basma izimi dünya. Heç sən, heçin görünər. Beşdən üçün görünər. Birdən için görünər bağla gözümü dünya. Saxla sehirdə, sirdə, məhəbbəti gəz pirdə. Bildiyini et, bir də görsən üzümü dünya. Bu dünya dediğin köhnə dəyirman. Hələ gör nə qədər dəngü yüdəcək.
Sen güyündün, ben güyündüm ona ne? Yüttüğü dəni şen güydəcək. Zəhəri içində aşı yeyilməz. Hayal var dilə tut, başı yeyilməz. Qaldır davanını, daşı yeyilməz. Nə minlər yüydür, min yüydəcək. Gəldi məhəbbətə xoş yuxu kimi, aldatdı başını bir çoxu kimi. Ağrıtma başını çaxçaxı kimi, yüzdə döy döşünə sən yüydəcək. Dünya ilə də mənim yoldaşlığım belə oldu Çiçək xanım. Bu dünyaya nə vermisiniz ki, ala bilmisiniz? Yox. Nə işi var bu şairlərin bu dünya ilə? Dünya ilə yola getməyəndə gileylənməlidir, yazıq şair nə ilə? Nə istəyir ki, bax bu şairlər bu dünyadan nə istəyir? Qoymur, şairləri qoymur. Yönündə yaşasın, necə deyim? Dünya qoymur, zaman qoymur, insanlar qoymur. Yox, elə biləm. Elə o, insanlar da günahını yıxırıq dünyanın boyuna, elə yer gələndə, yazıq dünyanın da yəni, çox. Yəni, insanların günahını dünyanın boynuna yazıb, dünyanı qaralayırıq, hay aşıq əhrimə. Bəli, doğrudan da elədir. Rəhmətlik Bəhmən müəllim yazır ki, Bəhmən heç vaxt düşmə dərdə. Çal sazını pərdə pərdə, bu dünyadan sonra bir də heç kim görməz belə dünya. Heç kim görməz belə dünya. Yəni, dünyanın da qədrini bilmək lazımdır. Və Akif Səmət deyirdi ki, ömrün boyundun, küstün, dünya sənin nəyindir ki? Arxasınca astın, kəstin, dünya sənin nəyindir ki? Yan oduna yanan deyil, bir dərdini qanan deyil. Ay, şair məhəbbət, atan deyil, anan deyil, dünya sənin nəyindir ki? Dağlarda qara bax oğlan, qəlbində yara bax oğlan, ağlama qarabıq oğlan, dünya sənin nəyindir ki? Dünya sənin nəyindir ki? Dünya bizim nəyimizdir ki, dünyadan bu qədər gileylənir? Təbii ki, biz devirdən, zamandan, insanlardan və bizi əhatə eləyən bu cəmiyyətdən bizi yaralayırlar, zədəliyirlərsə biz onlardan gileyliyik. Və bir də ki, Tanrıdan yazılmış alın yazısı, tale var, bəxt var, qismət var. Və biraz da bu kəm düşəndə, biraz da ondan gileyli oluruq, yıxırıq dünyanın boynuna. Elə yenə götürülmüş elə dünyadır. Bəzən insanlarda gileylənəndə küsürlər, incirlər. Yəni, onların da günahı yıxıq. Bu dünyada yaşadığımız bir gün, bir an, bir ovqat idi. Bax, beləcə gəlib verilişin yavaş-yavaş sonuna çatdıq. Və bu verilişi də, bax, bu ovqatı yaşatdığınıza görə sizlərə təşəkkür edirik. Təşəkkür edirik bir daha sizə ki, bu anları, bu dəqiqələri bizə yaşatdığınız və elə bilirəm ki, bu verilişin sonu olaraq da sizin ürək sözlərinizi, ürək kəlmələrinizi alaq və yavaş-yavaş verilişimizin axırına doğru bir havacatla qapıyaq. Çox sağ ol, Çiçək xanım. Mən bir daha sizin bu televiziyaya öz dərin minnətdarlığımı, təşəkkürümü bildirirəm ki, mənim təbliğ olunmada böyük rol var sizin televiziyanın, ələl xüsus da sizin. Bax, bu əməkdaşlara bizi gör, bu cavan balalarımız nə qədər zəhmət çəkir ki, aşığı yaxşı göstərim, şairi yaxşı göstərim aparcını. Özləri kadr arxasında gör, nə qədər zəhmət çəkirlər. Bax, mən bu cavan balalarımıza dərin minnətdarlığımı biləyəm. Ümumiyyətcə, televiziyanın rəhbərliyindən tutun kiçik işçisinə qədər mən təşəkkürümü bildirirəm ki, bax, bizə üzrə qayğı göstərir, ələl xüsusda bu kəlbəcər sənətkarlarını, şairlərini bax, üzrə siz bütün ellərimizi, bütün obalarımızı biz bəli, bir yaxşı sənətkarları təbliğ eləməyə, yəni təbliğ də deməzdim ki, bunu yəni xalqla görüşdürürük, xəstə könüllərə bir şəfa, bu verilişimizlə şəfa paylayırıq, məlhəm edirik, buyurun. Məncə bu böyük təbliğdir ki, mən bu televiziya, mən gəlif gedəndən sonra bir neçə dəfə bana nə qədər zəhlər, telegramlar, ondan sonra məktublar gəlif gedib ki, bunun hamısı bu televiziyanız sizin sayəqinizdə olur. Təşəkkür eləyirəm. Bir daha təşəkkür eləyirəm.
Çok sağ olun. Var olun. Buyurun Aşık İlgar, sözünüz varsa sonunda sizden sözünüzü alak ya Aşık Əhliman'la. Buyurun, buyurun. Ben de sizin her birinize uzun ömür, can sağlığı arz edirəm. Bu telestudiyada ne kadar zahmet çekenler var, hamına öz minnettarımı bildirəm. Çok sağ olun. Teşekkür ederim. Aşık Əhliman, sözlə deyin, sazla mikrofona gələrsiniz. Başlıyor, onu da deyelim. Çek Hanım, çok sağ olun bir daha. Sizin doğrudan da bu ovqat verilişi ürəklərə açan verilişdir. Mən deyirəm ki, yeganə verilişdir. Yəni bu verilişi bütün Azərbaycanın çox yerlərində izləyirlər. Mən bir sənətkar kimi onu deyə bilərəm ki, həmişə bu verilişdən danışırlar. Vallahi bazar gününü gözləyirlər. Region olmağına baxmayaraq Azərbaycanda deyirsiniz. Hətta Türkiyədə izlənilir, İranda izlənilir, Moskvada izlənilir bizim verilişimiz. Yəni, böyük həvəslə bazar gününü izləyirlər. Səhər saat 10-u izləyirlər ki, Çək xanımın ovqat verilişinə qulaq asmalıyıq. Mən sizə hər birinizə uğurlar arzulayıram. Təşəkkür edirəm. Bəli, televiziyamızın işçilərinə, bütün əməkdaşlarına özləri minnətdarlığımı bildirirəm. Təşəkkür edirəm. Çox sağ olun, var olun. Bir daha hər birinizə təşəkkür edirəm. Məhəbbət müəllim, sizin bu tarıdan yazılmış ömür payında bu ulu yaradanın sizə verdiyi bu qoşa beşinizi bir daha təbrik edirik. Və gün o gün olsun ki, birin yanında iki sıfıra da gəlib çataq sizinlə bahəm görüşək. Sizin bu ovqatı bizə və tamaşaçılara yaşatdığınıza görə bir daha təşəkkür edirəm və eyni zamanda bütün yaradıcı heyətimizə təşəkkür edirəm və geyimim üçün Yeni Gəncə Daş Ticarət Mərkəzində yerləşən 7 saylı mağazanın işçilərinə və elə Rəhman müəllimin özünə təşəkkür edirəm. Saç düzümüm üçün isə həmişəki kimi Könül Salonunun xanımı Könül xanıma təşəkkür edirəm. Var olsun, əllər var olsun. Buyurun, Aşıq, efirimizə neçə dəqiqə qalıbsa, sonda sizin bir ifanızla ayrılaq. Sizə hələ saz ömrü, söz qüdrət arzulayırıq, dəyərli tamaşaçı. Biz də Kəlbəcərliyik, biraz həsrətli çalıb oxumuşuq. İndi deyirəm, məclisimizin sonunda el arasında bir gilanar kimi tanınan hava var, amma əsl bu havanın adı Qazaq səbzəsidir. Bəli. Bəli, onun üstündə bir ovqatınızı xoş eləyərdik. Yadında mı acalan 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 bizi ben öpşe oynayırlar abalay oynayırlar kuzu balan oynayırlar kerpesenem oynayırlardık seslenerdi bizden size kim düşer Ayrımda acalan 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 deyin erdim o gün bala bala o gün sana bala o gün